hər gün ölkənin dört tərəfindən ölkə başçısı İlham Əliyevə təşəkkür məktubları ünvanlanır. 87 yaşlı Kəlbəcər rayon sakini Qəmbər Qurbanov Kəlbəcər rayon ictimaiyyəti adından ölkə başçısına minnətdarlıq edib. Möhtərəm cənab prezident, bütün bəşəriyyət üçün təhlükə yaradan koronavirus xəstəliyinin Azərbaycanda geniş yayılmasının qarşısının alınması üçün sizin rəhbərliyinizlə həyata keçirilən mübarizə tədbirləri bizdə böyük qürur hissi yaradıb. Dünyanın ən inkişaf etmiş ölkələrinin müasir səhiyyə sistemlərinin belə qarşısında aciz qaldığı bu xəstəlik Ümumdünya Səhiyyə Təşkilatı tərəfindən hələ pandemiya elan olunmamışdan öncə sizin uzaq görənliklə başlatdığınız və birbaşa rəhbərliyinizlə həyata keçirilən tədbirlər nəticəsində şükürlər olsun ki ölkəmiz üçün faciəvi nəticələrə gətirib çıxarmadı. Bütün bunlara görə xalqımız sizə minnətdarlığını ifadə edir. Azərbaycanın bu sahədəki mübarizəsinin dünya ölkələri üçün örnək olmasını qürur hissi ilə qarşılayır. Məhz görülən tədbirlərin nəticəsidir ki, son günlər ölkəmizdə bu xəstəliyin gedişatı ilə bağlı müsbət dinamika müşahidə olunur. Sağalıb evlərinə dönən xəstələrin sayı hər gün artır. Görülən bütün tədbirlər sizin, eləcə də birinci vitse-prezident Mehriban Əliyevanın çətin anlarda hər zaman xalqla birliyi, bütün fəaliyyətinizin xalqımızın bu ağır sınaqdan uzaq çıxmasına yönəlməsi insanlarda yüksək əhval ruhiyyə yaradıb. Bu çətin günlərdə bütün xalqımız sizin biz birlikdə güclüyük çağrışınızın müsbət əhval ruhiyyəsi və mənəvi gücü ilə yaşayır. Qeyd edək ki, koronavirus pandemiya miqyasına çatmamışdan öncə ölkə başçısının uzaq görən siyasəti nəticəsində bütün qabaqlayıcı tədbirlər həyata keçirilib. Bu gün də pandemiyadan minimum itki ilə çıxmaq üçün bütün təhlükəsizlik tədbirləri gücləndirilib.